Müharibə zamanı müstəsna xidmətlər göstərmiş şəhərlər qəhrəman şəhər statusuna layiq görülürdü. Elə 2-ci Dünya Müharibəsi dönəmində 3-cü Reyxə qarşı aparılan hərbi əməliyyatlarda fərqlənmiş 12 şəhər və 1 qala bu titulu qazanmışdı. Bu fəxri ad Sovet İttifaqı qəhrəmanı titulunun şəhərlərə verilən forması kimi qəbul edilmişdi və bu statusa layiq görülmüş şəhərin mərkəzi meydanlarının birində qəhrəmanlıq abidəsi ucaldılmalı idi. Bu statusa layiq olan şəhərlərin biri də şübhəsiz ki, Bakı idi. Lakin Sovet rəhbərliyi paytaxtımıza qısqancılıqla yanaşdı. Mövzuya toxunmağımız əbəs yerə deyil. Hazırda vətən müharibəsinin getdiyi bir vaxtda erməni silahlılarının hücumları qarşısında möhkəm dayanan şəhər və rayonlarımız var. Elə Gəncə kimi, uzaq mənzilli raket atəşinə tutulsa da, geniş miqyaslı dağıntılara məruz qalsa da, neçə gəncəli ailə həlak olsa da, başı dik alına açıq Gəncəmiz mübarizəni davam etdirir. Bundan başqa Tərtər, Ağcabədi, Bərdə, Goranboy şəhərlərini də qəhrəman şəhərlər sırasına əlavə etmək olar. Millət vəkili Jalə Əliyevanın sözlərinə görə böyük qələbədən sonra bu məsələnin Milli Məclisdə müzakirəsi istisna deyil. Azərbaycan xalqı, Azərbaycan ordusu, başda Ali Başkomandanımız, ölkə rəhbəri Prezident İlham Əliyev olmaqla Azərbaycanın bütün şəhərləri, kəndləri, qəsəbələri, hər eli, hər obası bir tarix yazır. Əlbəttə ki, bu müharibədə qalib olan Azərbaycanın qalib şəhərləri, qalib kəndləri, qalib insanı, qalib prezidenti ən böyük adlara, ən böyük ödüllərə layiq olacaq Zəfər bayramından sonra. Əlbəttə ki, biz bu məsələ üzərində də düşünə bilərik. Yeni statuslar üzərində də, şəhərlərimizə yeni, deyək ki, qəhrəman adlar vermək üzərində də əlbəttə ki, düşünə bilərik və bu istisna deyil. Dinc insanlarımız məkirli düşmənin hücumlarına məruz qalsalar da bir yumruq olub doğma yerlərini tərk etmirlər. Hər şeyə rəğmən bu yaşayış məntəqələrində həyat öz axarı ilə davam edir. Hətta insanlar öz yurd yuvalarında daha qətiyyətlə yaşayırlar. Bir addım belə geri çəkilmək niyyətləri yoxdur. Belə bir şəraitdə əskərlərə yardımlarından da qalmırlar. Dadlı yeməklər hazırlayıb cəbhədəki igidlərimizə yollayırlar. Bu xalq zəfərə layiqdir. Bu xalqa yalnız və yalnız qələbə yaraşır. Nərmin Səfərli, Teymur Hüseynov, ATV Səhər.